Rusiyanın News Front agentliyi prezident İlham Əliyevin fevralın 26-da yerli və xarici media nümayəndələri üçün keçirilən mətbuat konfransında sülhə bağlı səsləndirdiyi fikirləri şərh edib. Ölkənin hərbi eksperti Aleksandr Artamanov hesab edir ki, Azərbaycanın qələbə qazanmasına baxmayaraq ölkə prezidentinin müharibənin deyil, sülhün tərəfdarı olmasını dilə gətirməsi təqdirəlayiq aldı. Ekspertin sözlərinə görə İlham Əliyevin Ermənistanı da sülhə dəvət etməsi region dövlətlərinin maraqları üçün əhəmilidir. Yunanıstanın Realjer xəbər portalının jurnalisti də mətbuat konfransından reportaj hazırlayıb. Reportajda işğaldan azad olunan Ağdam haqqında geniş məlumat verilib. Daha sonra jurnalist 4 saat davam edən mətbuat konfransında azad edilən ərazilərdə infrastrukturun bərpa edilməsi məsələsinə toxunub. Sonradan Azərbaycan prezidentinin Ermənistanın hazırki vəziyyətindən bəhs etdiyini yazıb. Çin mətbuatında isə prezidentin peyvəndlərlə bağlı fikirləri yer alıb. Məqalədə bildirilir ki, Azərbaycan hazırda koronavirusdan istifadə edir və buna görə İlham Əliyev Çinli tərəfdaşların öz öhdəliklərinə sadiq qaldığını açıqlayıb, lakin prezident ölkəsinin hələ də alması lazım olan digər peyvəndləri əldə etmədiyini vurğulayıb, deyə məqalədə qeyd olunur.